İlgar Mikailoğlu Gəhbənin balası, anasının emceğini kəsən, anasının döşünün arasına yaşlı kişiler versin. Daha Zeki Bey istedim deyim, Zeki Bey diyeyim. yaşlı kişiler. Anasının ağızına, dilinin üstüne yaşlı kişiler, yaşlı. 50 yaşından yukarı kişiler töksün İlgar e, Mikailoğlu'nun ağızına. anasının ağzına, arvadının ağzına, İlqar Mikayil oğlu, sənin arvadının ağzına, ananın ağzına, bacının, uşaqların ağzına yaşı 50 yaşından yuxarı kişilər şey eləsin. Baxın görə bu İlham Əliyevovudub, bu, bunu deyirəm bax. İlham Əliyevə sual verirəm bax, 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 sual verirəm. <laughs> nənologiya landsordiya sintezi artı bizim olduq gücünü tamamilə dəyişir. Biz, Global biz edin, <laughs> ben, ben də Global Fire Power portalında biz 57-ci pillədəyik. Deltaf eləmdən bu rəqəm biraz belə bir tərəf baxıram çünki mən hər halda mən də çünki bizə qabaq olan ölçülərə baxanda 6-lıq Ay bunun nəslinə çoxum. Ay bunun nəslinin nəslinə E, necə deyirlər 50 yaşından yuxarı adamlar arvadın ağzına töksün bunun spermatozoidini. Ha, dünbələy oğru dünbələy. Əcırığın balası. Burada uşaqlar paylaşıblardı, burada qəşəng bir video paylaşıblar uşaqlar. Budu va, budu va qəşəng bir video paylaşır. Alı bax. 7 fevralda İlham Əliyevə səs verənin bir başı var, yoxunu sikim. Qabil Məmmədov Gördünüzmü? Gördünüzmü? Qabil Məmmədov. Və bunun altına nəşər yazıb ha? Həmen bu İlqar Mikayloğlu nəşər yazıb altına. Baxın. Ana necədi anamə yazır? Ana necədi anam. Bax buna bax İlqar Mikaylan özüdür ha. Bunu tanıyan oğlanlar məatibdir. Bağım dəyərli vətənlərim. İlqar Mikayloğlu sonuncu dəfə, go belə elim düşsün. Prezidentdən sonuncu ləri. dəfə müsahibə alan İlqar Mikayloğlu onu göstərməliyəm. Bunun o o yanı bu yanı yoxdur. Cəlebi-cəlebi. Ha bu deyil İlqar Mikayloğlu. Bu profil sad budur. Mənə yazır ki, "Anan necədir, anan?" Və e, cicdallıq oğlu, cicdallıq, hə, sənin ananın ağzına Azərbaycanın yaxşı samı sihirli kişiləri ananın ağzına versin. Mənim anam doğdukları hamısı cəfədə şirkət olubdur. İki mən qarışıq. Şirkət olub cəfədə. Yelgarə Miçailoğlu, bəs sən niyə cəbhədə gedib şirkət olmamısan? Ha? Sən anan ağ adamdır ha? Belə də ki, dijitallıq oğlu dijitallıq. Mənim anam sənin işdanında boğar. Kehpənin balası. Mənə sataşan adamın da aşağı çıxarılacaq ha. Vaq deyirəm ha. Əli bəy sevirəm. Belə Əli bəy olsun, Vəli bəy olsun, prezidentliyə namizəd <coughs> Halq kimi desə başımın üstə yer var təbliğatını da aparacağıq, qərb kimi desə. Çox güman ki istəyirəm özümü desin. Ancaq qabilə qarşı çıxan hər bir adam hər bir adam qələbəmdən sonra üzür qəbul edilmir. Qələbəmdən sonra daşaqlarını çıxardacam. Daşaq komissiyası olacaq 6 aydan bir. Birdən itini eşəyin kiminsə daşağını çıxardıq caliyar özünə. Daşaq komissiyası tə da olacaktır.